Azərbaycanda ilk dəfə otomoto.az avtomobilinizin onlayn qiymətləndirilməsi, onlayn hərrac ilə satışı, onlayn elan ilə satışı, onlayn rentekar xidməti otomoto.az bizimlə öz avtomobilini tap. Salamlar Avtomobil TV izləyiciləri, mən Elvin Hüseynov və Şamil bəy sizi Askar Motors'dan salamlayır. Həftə sonu maşın bazarlarında, bildiyiniz kimi həftə içi isə Bakı şəhərində yerləşən avtosalonlardır. Çünki burada da yetərincə normal vəziyyətdə olan maşınlar var ki, bizim insanlarımız bəzən salona maşın almağa qorxur, amma qorxmağa dəyməz. Zaten əgər haram yeməyə öyrəşən bir insandırsa, bazarda da onu o hərəkət edir, salonda da fərqi yoxdur, amma Azərbaycanda öz namusu ilə çalışan yetərincə qəşəng salonlar var. Qəşəng salon demişkən, bax elə yanında dayandığımız qəşəng bir maşın var. Əslində bu salonda 7-ci seriya BMW-lər yetərincə var, lakin bunu digərlərindən fərqləndirən xüsusiyyətləri var ki, ilk öncə Improtex-dən alınıb, düzdürmü? Bəli, bəli. Birinci üstünlüyü və İkinci üstünlüyü bunun rəngi qara deyil. Burada bəlkə qara görə bilərsiniz, amma rəngi qara deyil. Diqqətlə baxsanız, diqqətlə baxırıq rənginə. Tün göy rəngdədir. El arasından minlədir. Şamil bəy. O kimdir arxadan baxır tinlən? Küskün küskün. İncikli incikli. Bu bizim necə deyirlər kiçik qaqaşımız. Hə, 7-ci seriyanın arxasında dayanıb küskün küskün baxır deyir, birinci məni çəkir. Yox, da böyük var. Yenə qədər də olmasa da. 7 qala qala. Biz gedək 4-ü çəkək. Onu da çəkəcəyik, amma inciməsin bizdən. İncimə. Nə barədə kiçik fətinə dəymək olmaz. Yəni çox pis baxır, araba tindən çox əsəbi baxır. Amma onu da deyirsiniz ki, çox möhtəşəm bir modeldir. Rəngi, salonu. Məncə Şamil bəy, siz bunun arxa oturacağını əyləşdikdən sonra o möhtəşəm sözünü unudacaqsınız. Yəni 4-cü seriya üçün dediyiniz. Möhtəşəm sözünü unudacaqsınız. Bax indi özünüzü necə hiss edirsiniz? Biz o deyirləri cəmaat arasında deyir, oturdum, sətdim. bir balaca bəli. Bu maşın doğrudan da yəni eksklüziv maşındır. Bəli 740-dır, bəli çox görmüsüz yollarda, amma... Bazarda görənmirik amma bunlardan. Yox, bazarda bunlar olmuraq. Olmur? Olmur, bəli. Bak, ne işi var bazarda bunun? Yox, indi əlbəttə ki, belə bir maşının... Və bunu sürməyin də öz ləzzəti var, amma bunun əsas hər şey komfort arxa üçün nəzərə tutulub, düzdür mü? Bəli, rahatı odur ki, sizin bir sürücünüz varsa sürücüdən istifadə edin, yəni qardaş... Şamil müəllim, müəllim yücə, Şamil müəllim. Müəllim də buyur. Olar mən sizin sürücünüz olum. Pulsuz işləyəcəm, maaş istəmirəm, heç nə istəmirəm. Belə şərtlə əlbəttə. Hə, onda mən... Deyəcəkdim ki, sivrizi qardarım. Onda müəllimin qapısını bağlayaq. Yəni, bu maşın üçün pulsuz sürücü olmaq da dəyər. Bugündən mən Şamil müəllimin sürücüsüyəm. Şamil müəllim, neçə aldınız bu maşını? Qiyməti nədir bunun? Qiyməti 70.500 dollardır. 70.500 dollar. Və cəmi 63.000 yol gedib bu maşın. Aha. Gördüyünüz kimi monitorlar, yəni nələr. Full full da, yəni burada olmayan bir şey yoxdur. Bu fullun fullu buna deyirlər, fullun fullu. Bəli, bu gördüyünüz ki, gördünüz mü? Patsetkanı da vurdum burada, yəni kitab da vurdum. Yox, buna baxın. Buna baxın. Bəli. Bu, onu da deyim ki, belənişinə... Bu nahpa dəri buna deyirlər, yox? Bəli, bəli, bunlar da hamısı nahpadır. Yəni bunlarda əlavə ödənişli bir şeydir. Əgər siz salonda belənişinə bir... İndividual deyirik. İndividual bir şey axtarırsınız. Bəli. Buyurun müəllim.
Buyurun müəllim, sizə qapını açıram, buyurun. Bəli, keçək növbəti maşın, amma bunun qiyməti yekun qiymət, son qiymət. Yenə deyirəm, Askar salonuna yaxınlaşır. Əlbəttə ki, danışmağa ehtiyac var. Aşağı, yuxarı yeri olur, var. Olur, əlbəttə ki, olur. Olacaq. Alır. Bəli, salonda oldu, bazarda oldu, fərqi bəli. Yoxdur. Bunu deyirəm mən. Range Rover hansı modeldir bu Range Rover'ın? Bax, nə tərs saxlayıblar, bax. Bax. Yer yoxdur yəni. Range Rover'imiz... Bildiyimiz Range Rover'dir bu. Bildiyimiz Range Rover'dir. Hı-hı. Bax, bunu sürəsən artıq. Bunu aldığınıza sürmək üçündür. Əyləşirik salonunda. İli nədir bunun? 63.000 probeqi var, göstərir burada. 63.000 probeq. Açıldı. Salonda baxırıq. Bu Bakı baslarda da belə knopka qoyublar, avtobusu sürənlər bilər. Knopka ilə də sürətlər qutusu başladı. Bu keyfiyyət o qədər yüksəkdir ki, materialların keyfiyyəti. O qoxusu artıq adamı başqa bir dünyaya aparır, belə deyək. Deyim ki, yəni belə də kosmik bir qiyməti yoxdur. 72.500 dollardır. 72.500 dollardır. 3 motordur. Yəni əslində dizelli benzin olar. Yox, benzindir əlbəttə ki, benzindir. 63.000 siz dediyiniz kimi. Yol gedib və heç bir nəsə əlavə rəsxoda xərcə ehtiyac yoxdur. Bunun qiyməti 72.500 dollardır. 72.500 dollar. Keçək 500 dollar mən. Meridian səsdir. Patnoşka məsələsi, o da çox vacib bir məsələdir. Yəni bu özü açıldı da, mən belə anladım. Bəli, indi bağlayacaq. Gördü ki, Elvin müəllim çıxıb düşür maşından. Dedi, Elvin müəllim, mən razı olan mənim, siz ayağınızı yerə qoyasınız. Mən açılıram, siz rahat düşün. Adamı göylə aparır. Bəli. Yəni o tanıyır ki, bilir ki, mən oturmuşam bura. Prisoskası qapısında, patnoşkası, disklər. Ağıllı maşındır, yox, yaxşıdır. Mən təklif edəyəm, Galinvagen'a baxarım. Galinvagen, həm xoşu. Bax, xodlamaq istəyirsiniz, şübhələnirəm sizə. Niyə də xodlamaq? Yox, onun səsini siz eşidəcəksiniz biz maşından düşəndə. Düşəndə? Hədiyə olaraq bizim izləyicilərimizə biz onu bonus. Bonus kimi verəcəyik ki, hamı eşitsin. Gördüyümüz Galinvagen. Necə tələffüs olunur? Galinvagen yoxsa Galinvagen yoxsa Galik? İzləyicilərimiz də yazsın şərhlərə. Yəni bildiyimiz dildə danışaq Galik deyək. Galik deyək. Yəni, bu maşın gördüyümüz kimi cəmi 20.000 yol gedib. 20.793. 135.000 dollar budur. Oyununda. Bəli, 135.000 dollar. Cəmi dediyim kimi 20.000 yol gedib. 5-5 motordur. Hı-hı. 571 at gücü. İndi təsəvvür eləyin, nələr var bunda. Nələr var, ay qalik səndən, nələr var. Sonra çox, çox doğrudan da maraqlı bir modeldir əslində. Doğrudan yaxşı maşındır. Yəni bunu illərlə sürənlər var. Əslində bu maşın, səhv eləmirəmsə, İran şahı üçün düzəlmişdi. Ekskluziv olaraq Mercedes tərəfindən. Və o gün, bugün bunun kuzuvu dəyişmir. O da çoxdan alıb, mən sizə deyim. Prosta mən indi bəlkə səhv deyərəm, bəlkə bilmirəm. İzləyicilərimiz əgər bu barədə məlumat bilirsə, şərhlərə yazsınlar, oxuyacaq. Görək, tarix haqqında nəsə bilirsinizmi? Yəni, Google-a baxmadan özünüz. Fikir verin səsə. Bu səs üçün ölənlər var da, yəni ürəyə gedənlər var. Sırf bu səs üçün gedib maşın alanlar var yəni. Bəli, indi gəlin hədiyəmizi verək cəmaata, onu xotlayaq. Düşüm onda aşağıma. Bəli, düşüm. Nömrə yeri də var burada. Bu nə nömrə yeri? 12 volt, 2100-i. Maşallah, bu komputerdir də. Ev. Ofis, mini ofis. Cəmaat görürsünüz, cəmaat 2 otaqlı ev alır bu qiymətə. Hı-hı. Burada həm ev, həm maşın. Həm ofis. Həm ofis. Bəs siz hansını alardınız?
İki otaqlı ev yoxsa Discovery? Discovery olan yerdə Discovery, əlbəttə ki Discovery. Olan yerdə. Olan yerdə. Bu çox vacib bir məqamdır ya. Olan yerdə. Burada hər bir şey var, yəni yenə də polno, full, blue. Bir de bunların qolaltısı çox maraqlı olur. Bu nədir? Burada görürsünüz, klasik yenə də saxlayırlar. Hı-hı. Yəni bunu elektroprivodla da eləyə bilərdilər, amma yenə də eləmədilər. Necə deyərlər, Böyük Britaniya öz vərdişlərindən qalmamış. Baxırıq maşına, baxırıq. Yəni bu maşında biz ay sayaq yoxdur da, yəni bu ekonom klas maşını deyək, nəyisə olması burada bizi təəccübləndirsə. Burada polnu, belə deyək. Yox, yox. Yəni bunu alan olsa bilir ki, bu maşında nə var. Sadəcə alan üçün qiyməti maraqlıdır ki, digər salondan $1000 bahadır, yoxsa $1000 ucuz, belə deyib. Alanın qiyməti maraqlandır. Əlbəttə ki, siz fərq eləyə bilər ki, nəsə 1000 verir ki, nəsə bu $68,000 bu maşın. Nə danışırsınız? Bəli, amma yəni belədir ki, siz buradan bu maşını çıxartdınız. Mən inanıram ki, bir rahat bir 2 il, 3 il siz hamını yaddan çıxarda bilərsiniz. Ha, bu nədir? Su qabıdır. Həm də bura bağlanır, ücə... Olur, hə. Necə deyərlər o? Mebeldir, lüks. Mebeldir, belə deyim, monolit kimi bir şey alınır. Bəli, bəli. Gördüyünüz kimi. Möhtəşəm bir şey. Yəni, mən bir çox şey danışaram, danışmıram. Keçirəm o Volvo-ya. Yəni, sadəcə bilin ki, bu maşın burada salondadır. Ha, buradadır. Az kar, motorsdadır. Yəni, bunu bilməyiniz kifayət edir. Qalanın özünüz gəlin, yaxından baxın. Bəli, keçirik Volvo-muza ağ mirvarı rəngdə olan. Ha, bu sizə yaraşdı. Doğrudan. Doğrudan. İzləyicilərmi, şərhlərə yazın. Şamil bəyə yaraşdı mı? Valla, mən yaraşdırdım. Bayaqda neçə maşının içində oturmuşdu. Yəni, bu konkret bağ edə biz sizin üçün ölçülüb, biçilib, istehsal olunub, konveyerdən çıxıb. Yaramıza necə deyərlər, düz tökməyirlər. Bu başqa məsələ. Əsas odur, bunda normal digər maşınlarda olduğu kimi skorus başlığı var. Bunu görməyə çox şad oldum. İli nədir bunun? İli, ili, əsas ili və qiyməti. Bu dəqiqədən sizə deyim, lap dəqiq. Tez. İzləyicilərimizin ürəyi partlayır bu dəqiqə. Volvo həvəsində olanlar. Deyir ki, Volvo... 17-ci ildir. 2017. İndi deyəcəm, diqqətlə olasın. Bəlkə bunu deməyəsiniz, özünüzü alasınız. Yox, deyim də. Bəlkə hərənin öz qisməti var, necə deyərlər. İki motor... Benzindir. 320 at gücü. Yəni bu maşın gedir. Gedir, nəyə var gedir? Abad gedir, ha. 56.000 yol gedir. 56.000 yol gedir. Və $42,500. $42,500. Bu maşında nə desəz, var. Volvadır. Yəni, maşın həvəskarları bilir ki, Volvo neçə illərdir ən təhlükəsiz maşındır. Bir də Volvo dizaynerlərinə deyiblər ki, belə bir əfsanə var ki, bu maşınlarınız niyə belə kobud formadadır? Onlar da deyib ki, biz bu dəmiri, yəni bu qədər əyə bilirik də, yəni o qədər keyfiyyətlidir ki, yəni bu qədər əyə bilirik bu dəmiri. Onun xüsusi öz xarizması var da, yəni Volvanın hər bir BMW olsun, Mercedes olsun, fərq eləmir, Range Rover olsun, yəni hər bir maşının öz xarizması var. Aha, gəldik üç gün pişiyimizin yanına. Bizim balacanın yanına gəldik. Biz sığal çəkək başına, bizdən inciyəm. Hə, yox, inciyəm. Bayaqdan deyir ki, ay Şamil, bayaqdan gözüm yolda qalıb. Görürsən, qarşılama mərasimi. Görürsünüz, elə gəldiyin yollara qırmızı xalça sərdi. Deyir ki, ay Şamil, xoş gəldin, ay Şamil. Belə belə olandı. Yenə ən hörmətlisi bu çıxdı. Yenə ən hörmətlisi bu çıxdı. İli nədir bunun? 2018, 2 motor, yəni bu model gedir 420, belə götürəyib. Bunlar əslində quzulu, hatchback quzuludur. Gördüyümüz kimi, içərdə super bir vəziyyətdədir. Lük, polnu fulla, demək olar ki, lipstokuna kimi hər bir şey var. $38,000. $38,000. Bu görəsən, Improtex-di yoxsa gəlmədim, çox maraqlıdır mənim üçün. Bu...
Improtex olmalıdır, səhv eləmirəmsə. Amma dəqiqləşdirmək lazımdır mı? Dəqiqləşdirmək lazımdır. Əlbəttə ki, dəqiqləşdirmək üçün neynəmək olar? Çox sadə bir şeydir. Ya zəng eləyib birbaşa salondan yergənə bilərsiniz. Bəli, nömrəsi var aşağıda. Nömrəsi var, bütün kontaktlar var. Bizim saytda da bu maşın var. Yəni, Otomotaz saytında. Otomotaz saytına buyurun, baxa bilərsiniz. Detallı şəkildə orada baxın, yenə də əlaqə saxlayın. Qiymətində də əlbəttə ki, danışmaq gəlib salon nümayəndələri ilə bunu müzakirə edəcəyiz. Amma dəyər. Şamil bəy, bu rəngdə, bu kuzadan Bakıda qarşınıza çıxıb hə ya yox? Düzün desəm, yox. İzləyicilərimiz sizin qarşınıza çıxıb, əgər çıxıb da... Bəli, yazın. Şəhərlərə yazın, mənim maraqlıdır. Yəni, mənim qarşıma çıxmayıb sırf bu rəngdə. Amma təbii mənim üçün maraqlıdır. Görəsən, izləyicilərimizin qarşısına çıxıb mı? Bu dörd qapılı da mı kupe gedir? Grand kupe. Bir nə Porsche, Panamera, yox, hansı Panamera idi? Panamera, Panamera kimi. Onlarda kuzu fedback gedir. Demək olar ki, bu kupedir. Necədir, BMW sevirsizmi? Yəni, BMW maraq var mı? BMW xəstəliyi var mı? BMW xəstəliyi olmayan insan inanmıram olsun. Təzə. Nə alırsınız, bax, bu şəkildə, bu vəziyyətdə, bu vəziyyətdə hə, mən hə deyirəm BMW, əlbəttə ki, amma BMW təzə olmalıdır. Bəli, dəyəri dostlar, bugün biz Azkar Motors avtosalondaydıq. Burada çox maşın var, səhərə qədər çəkmək olar. Amma biz sizin üçün maraqlı olanları çəkdik, göstərdik. İnşallah ki, növbəti həftəki çəkilişlərimizdə digər maşınları da çəkəcəyik. Siz də şəhərlərə yazın, yazın. Hansı avtosalonda bizi görmək istəyirsiniz, hansı avtosalonda gedək və hansı maşınları sizin üçün Şamil bəylə bir yerdə göstərək. Şəhərlərə mütləq yazın, bizlə əlaqə saxlayın, WhatsApp-ımıza yazın ki, bax, bazardan öz yerində, bazar onsuz da hər həftə çəkirik, Şamil bəy də gəlir. Bakı bazarında çəkirik, göstərir. Amma avtosalonlarda bax, bu qədər maraqlı maşınlarımız var ki, alıcılarımız üçün də maraqlı ola biləcək maşınlardır. Və çoxsu da bazarda demək olar. Çıxmır, yox, bunlar bazara çıxmır. Onları doğrudan, yəni bilənlər bilir harada yerləşir, hansı salonda yerləşir. Əlbəttə ki, biz bilirik, ona görə ki, biz əlaqədəyik, müştərilərimizdir. Həm də işləyirik də, yəni biz bu bazardayıq. Bəli, biz avtosalonlar bazarında da bizim kanalımızın təmsilçisi Şamil bəydir. Bəli, Şamil bəy, bugün buradaydıq. İzləyicilər buranı göstərdi. İnşallah izləyicilərimiz özləri qərar versinlər növbəti çəkilişdə bizi hansı avtosalonda görmək istəyirlər. Özünüzdən müğayət olun, sizinlə mən idim Elvin Hüseynov, Azkar Motor.